hoş geldin. Dede baba yurdunda. Ben dünen sözün düzü Şuşa'ya dahil olanda bilmirəm ne hisler keçirdin. Heyecanlıydı yakin ki. Bəli. Ve düşünürüm ki benim babam sağ olsaydı, mənə görə çok sevinirdi ki, mən ilk dəfə dünən öz baba yurduma geldim. Vasif baba doğrudan çok şad olardı ki, 16 yaşında sen geldin. Bu torpağa qədəm koydum. Çünkü tarixi bir gündü. Sen bundan sonra Allah koysa Şuşaya tez-tez gelip gedəcəksən. Ama ilk dəfə 16 yaşında geldin atanla. Bak, bizim məhlədəyik. Benim uşağılığım burada keçirib. Her il gelirdim. Bak, görürsen burada bir yazı da var, yazılıb. Merdinli küçəsi, Merdinli məhləsi. Sadıqcanın evidir. Biraz aşağıda Süleyman Əminin evidir. Her yay gelip burada 3 həftə, 1 ay kalırdım. Ve atam mənə göstərirdi. Mülkümüzü göstərirdi, Tubu xanımın evini göstərirdi. Zülfət Gözalovun anasının. Geçen il çok yaxşı yadımdadır. İlk Xarı Bülbül Festivalında Qarabağ şikəstəsi səsləndi. Çünkü Vasif baba bunu sənə vəsiyyət eləmişdi ki, elədir, sən Şuşada Qarabağ şikəstəsini səsləndirəsən və çox yaxşı yadımdadır sən bu əsəri səsləndirəndə. Bu zaman yuxarıdan Qartal uçdu və Qartal gəldi. Bəli. Səmada görsəndi, çox simvolik idi o. Və hamının diqqətini cəlb etdi. Çox. Çünki o Qartal orada hamının ruhu var idi. Üzeyir bəyin, Süleyman əminin, Süleyman əminin, Bülbülün, Zülfünün, Xan Şuşinskinin, hamının ruhu şad idi o gün. Onlara qismət olmadı ama ruhları şaddı. Tabii olan bilmirəm, seçimi sən edəcəksən, ama eğer musiqiçi olmağa kararına gelsen, boynuna çok büyük bir məsuliyyət düşür. Çünkü artık sen 4. nesil musiqiçi olacaksan. Zülfü baban, Vasif baban, atan ve sen. Büyük bir arzum da var. İnşallah Xurşid Banu Natəvanın evi, sarayı bərpa olandan sonra orada babanın Natəvan operasını, film operasını çekmek. Bilmirəm, mənə kısmet olacak yok ama ben bacarmasam sen dirijorluq eləyərsən o operaya. O çekiliş mühteşem olacak. Bütün dünya onu görecek çünkü o əsər yaşamalıdır. Xurşid Banu Natəvan operası bundan sonra hayatını devam edecek inşallah. Hemen bu məhlədən biraz aşağı geçsek, Zülfü babamın anasının evidir, Tubu xanım Məlikova. Həsən bəy Zərdabinin doğmaca bibisidir. Tubu xanım Adgözəl bəylə burada həyat qururlar, evlənirlər, ailə qururlar. Və 1898-ci ildə Zülfü Adgözəlov dünyaya gəlir. Amma Şuşada yox, Şuşanın Ağcabədi kəndində. Şuşa vilayeti sayılırdı, Şuşinski Uyes deyirdiler o vaxt. Neye göre Ağcabədi'de? Çünkü kış aylarında olur, Şuşa iqlimi çok sert olduğuna göre Üzeyir Bey'le bir kentte, Ağcabədi'nin Qaradolaq kəndində 1898-ci ildə Zülfü anadan olur ve
20-ci illərin əvvəlində həmən Şuşada bir məclisdə gənc Zülfü 18-19 yaşı var imiş. Deməli Cabbar əmi, Cabbar Qaryağdıoğlu, Fikrət Əmirovun atası Məşədi Cəmil Əmirov və Üzeyir bəy Zülfünün burada oxumağın bir məclisdə, toy məclisində eşidib Zülfünü Bakıya dəvət edirlər. Və 1923-cü ildə Zülfü ailəsindən Bakıya köçür. Bakıya köçür və 1935-ci ildə atam Vasifat Gözalov anadan olur. Yoxsa gül bu qədər badə. Mənim o 70-ci, 80-ci illərdə hər yay Şuşada gəlib rəhmətlik Süleyman əminin, Süleyman Ələsgərovun evində qaldığım o həftələr heç vaxt unutulmayacaq. Çünki o məclislər, o masa arxasında olan söhbətlər, Maestro Niyazi, Süleyman əmi, atam gəlirdi, başqa qohumlar gəlirdi, qonaqlar, başqa respublikalardan. Hamı gəlirdi Ağgül xanımın o qonaqpərvərliyində, hamı yerlənirdi, hamı gəlib orada o unudulmaz günləri keçirdirdik. Unudulmaz qardaşım Süleyman əminin kiçik oğlu Əyyubla biz bu Şuşanın hər məkanın, hər evin, hər məktəbin, hər bazarın, deyim sizə, bütün məhlələri dolaşırdıq və 89-cu ildə axırıncı dəfə buradan çıxdım. Və 30 illik həsrət sonunda Tanrıya min şükür. Ölkəmiz, xalqımız, millətimiz, dövlət başçımız onların sayəsində unudulmaz bizim mərhum şəhidlərimiz, onların canı bahasına, həyatı bahasına biz bugün buradayıq və mən özümü çox xoşbəxt hiss edirəm.